TV Gəncədən xəbər verir. Əziz izləyicilər, bugün Gəncədə 103 ailə evlə təmin olundu. Cəmiyyətin həssas qrupları sayılan şəhid ailələri və Qarabağ müharibəsi əlilləri dövlətin daim qayğısı nəzarəti altındadır. Və xatırladım ki, artıq bu ilin sonuna qədər 1500-ə yaxın şəhid ailəsi və Qarabağ müharibəsi əlili evlə təmin olunmalıydı. 1300-dən artığı artıq təhvil verilib və bundan sonra da proses davam edəcək. Və xatırladım ki, az öncə elə Sahil Babayev, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri özü birbaşa təqdim etmədə iştirak etdi. Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramovla birgə və onlar ailələrlə görüşdülər, onlarla söhbət etdilər, qayğılarını öyrəndilər. Daha ətraflı şəkildə növbəti buraxılışlar da biləcəksiniz.